Herkese salam, kanalıma ve videoma hoş gelmişsiniz. Bugün sizlere Tokaboka'da karakter editi necə edilir onu göstereceğim. İlk olarak size iki program lazımdı. Biri Ibis Paint, diğeri ise Pinterest. Ve tabii ki de Toka Life World'un özü lazımdı. Editə keçmədən önce eləməli olduğunuz bir şey var. Toka Life'a girip karakterinizi SS eləməlisiniz. Necə deyim? Hər hansısa işlətmədiyiniz bir ev açırsınız və o evdə karakterinizi çəkmək üçün hər hansısa bir divarı ağ rəngə boyayırsınız. Eğer istəsəniz üzünə istədiyiniz emosiyanı verə bilərsiniz. Verdikdən sonra karakterinizi SS eləyirsiniz. Pinterest'e giririk. Burada Pinterest'te arxa planda yaza bilərsiniz. Tokaboka arxa plan və yaxud da Tokaboka background yazanda çıxır. Tokaboka background yazdıq. Buradan istədiyiniz hər hansısa bir arxa planı seçə bilərsiniz. Məsələn, mənim bu çox xoşuma gəldi. Necə indirirsiniz onu göstərirəm. 3 nöqtəyə basırsınız və görüntüyü indir deyirsiniz. Çıxıb təkrardan Ibis Paint'e gəlirsiniz və bayaq indirmiş olduğumuz görüntünü seçirsiniz. Bitdiyə basırıq və görmüş olduğunuz kimi bayaq seçmiş olduğumuz görüntü gəldi. İndi bu hissədən bunu necə bulanıq eləmək lazımdır onu göstərəcəm. Fırçaya basırıq və filtrələmədən ortalama bulanığı tapırıq. Burada digərləri də var, yüksək bulanıq, ilərləyən bulanıq və s. Amma onları da istifadə edə bilərsiniz. Amma mən indi ortalama bulanıqla necə edilir onu göstərəcəm. Ortalama bulanığa basırıq, üstəgələ basırıq və bu hissə bitdi. İndi karakterimizi burada necə arxa planı silirik onu göstərirəm. Bir rəqəminə basırıq və bu arxa planın yanında bir göz işarəsi var. O göz işarəsinə basanda artıq şəkildə gördüyünüz kimi yox oldu. Daha sonra burada kamera var və buradan bayaq çəkmiş olduğunuz karakteri seçirsiniz. Məsələn, mən bunu seçirəm. Gördüyünüz kimi karakter gəldi və indi bu karakteri bu şəkildə yerləşdirirsiniz, böyüdürsünüz. Bunu daha sonra kiçildə bilərik. Yenə fırçaya basırsınız və sihirli DNA'yı seçirsiniz. Buradan hər hansı bir nöqtəsinə toxuna bilərsiniz. Karakterin fərqi yoxdur. Gördüyünüz kimi kənarda divardan bir hissəyə toxunuruq və artıq karakterimizi çərçivələmiş olduq. Təkrardan bayaq fırçaya bastığımız yerdən sihirli DNA'ya basırıq və buradan silgini seçirik. İndi karakterimizi gönül rahatlığı ilə silə bilərik. Gördüyünüz kimi karakterimiz qalır, sadəcə arxa planı silinir. Təkrardan buradakı silgiyə basırıq və sihirli DNA'ya basırıq. Burada gördüyünüz kimi seçimi kaldır var. Və beləliklə artıq karakterimizin arxa planı silindi. Bu karakterimizin boyunu da balacalaşdırıb böyüdə bilərik. Amma mən indi böyük saxlayacağım ki, edit eləmək asan da olsun. Təkrardan bu səfər görürük ki, bayaqki bir rəqəmi 2 olub. İndi 2-yə basırıq və arxa planımızı görünür eləmək üçün göz işarəsinin üstünə basırıq. Gördüyünüz kimi ilk addım bitdi. İlk addımımız karakteri arxa planın üstünə qoymaq idi. Bunu bitirdik. İkinci hissədə ilk olaraq fərqli hissələr olacaq. Birinci, buradan fırçaya basırıq və karakterimizin kənar xətlərini A rəng eləməyə göstərəcəm sizə. Bunun üçün yenə filtrələməyə basırıq. Və burada çizgi darbəsi dışı tapmalıyıq. Bir dəqiqə tapacağım indi. Haradadır? Sizə tapa bilmədim, bir dəqiqə. Buradan çizgi darbəsi dışı seçirik və karakterimizin gördüyünüz kimi bu şəkildə kənarlarından gedə bilərik istədiyimiz kimi. Məsələn, bu incəlik çox yaxşıdır. Çox qalın olanda da məncə pis görsənir. Ona görə mən maksimum dərəcədə incə saxlayıram. Oldu. Artıq karakterimizin kənarlarından da getdik. İndi gəlin saçımızı biraz daha gözəlləşdirək. Bunun üçün fırçaya basırıq və burada fırçada fərqli növlər var. Amma siz saç üçün olanını seçməlisiniz. Bunu da necə eləyirik? Burada axtarış bölməsi var. Axtarış bölməsinə saç yazırsınız və fərqli saç fırçaları gəlir. Məsələn, ən çox istifadə elədiyim özəl saçdır. Bunu seçirəm. Burada belə bir şey deyəcəm. Mən buradakı fırçaların bir çoxunu necə istifadə edirəm onu da deyim. Ibis Paint'in özünə gələn fırça hissəsinə girdiyim zaman mənə 4 saat boyunca bütün fırçaları pulsuz işlətmə qarşılığında reklam izləməyə seçimi gəlir. Əgər sizə o gəlmirsə, istədiyiniz hər hansı bir fırçanı reklam izləyərək istifadə edə bilərsiniz. Yenə indi gəlin karakterimizin üstünə saçını necə bəzəyirik onu göstərim. Sihirli DNA'ya gəlirik və saçımızı seçirik bu şəkildə üstünə toxunaraq. Nə qədər yerdə saçımız var hamısını seçək. Yəni görsənən hamısını seçdik.
Daha sonra fırçaya gəlirik və artıq rahatlıqla bu şəkildə üstündən gedə bilərik. Məsələn, saçımızın alt tonu ilə normalda eləyirik bu işi. Ona görə saçın üstünə basıb saxlayanda gördüyünüz kimi artıq saçın rəngi gəlirsə və palitraya keçib bu rəngi necə deyim, bir neçə ton aça bilərsiniz. Və bu şəkildə istifadə edəndə sizin üçün daha asan olacaq. Bu hissədə biraz çətindir əslində eləmək, çünki bəzəklər müntəzəm alınmır. Ona görə biraz əsərləşirəm. Bir də mükəmməliyyətçilik də olanda insan biraz bezir, nəysə. Oldu. İndi davam edirik. Yenə fırçaya basıb sirli DNA'ya basırıq və seçimi qaldır deyirik. Gördüyünüz kimi artıq saçımız hazırdır. İndi gəlin burada başqa bəzəklər eləyək. Məsələn, basırıq və bu səfər daldırma uçlu kalem sərti seçirik. Daha sonra buradan ağ rəngə gəlirik. Siz burada əslində kənar çərçivəni elədiyiniz rənglərlə üstünə bəzəklər də verə bilərsiniz. Amma mən kənar çərçivəni ağ elədiyimə görə elə bəzəkləri də ağ rəngdə seçəcəm. Maksimum dərəcədə incə eləyirik və bu şəkildə saçın içinə bəzəklər eləyirik. Bunları hər zaman eləmirəm çünki çox eləyəndə şık görsənir, amma indi eləyəsim gəldi, ona görə bu şəkildə bəzəklər. Əslində burada önəmli olan biraz da yaradıcılığınızı istifadə etməkdir. Yəni sırf standart bir edit eləmə üsulu yoxdur. Sadəcə bəlli bir neçə dənə alət var. Onları istifadə etməyə bildikdən sonra özünüz istədiyiniz zövqünüzə görə vəziyyətlər istifadə edə bilərsiniz. Məsələn, bu şəkildə elədik. Bunu da çox abartmayacağam çünki çox olanda həqiqətən pis görsənir, şık görsənir. İndi bunun üstündən dairə nöqtələr verməyə çalışacağam. Bunu necə edirəm? Bu şəkildə məsələn götürürəm və belə 3 dənə bura qoydum. Bura gəlirəm, məsələn 2 dənə də bura qoyacağam. Bunları ayrı eləyək. Bu şəkildə. Bunu artıra bilərsiniz, amma ilk öncəliklə sizə kölgəni göstərəcəm. Mən belə 1-2 dənə qoydum. Məncə bəs bir dənə də bura qoyaq. Çünki çox eləyəndə məncə şık görsənir dediyim kimi. Sonda bir dənə də bura qoyaq. Lap çox eləməyəcəm. Tamam, bəs bu qədər. Deməli, indi üzümüzə necə kölgə veririk onu göstərəcəm. İlk olaraq amma eləməli olduğumuz bir şey var. Fırçaya basıb sihirli DNA'ya basırıq və üzü seçirik. Gördüyünüz kimi bütün üz seçildi. Burada eləməli olduğumuz şey, baxın, burada qıraqda qalanları da belə üstünə basaraq düzəldirik. Burada eləməli olduğumuz şey ilk olaraq ət rəngimizi düzgünləşdirməkdir. Çünki toka-bokada bilirsiniz, belə üzə ləkələr və s. əlavə eləmək olur. O ləkələri edit zamanı mən genəldə sildirəm. Bunu da necə edirəm? Yenə palitradan ət rəngimizi seçib bu şəkildə elədiyimiz zaman bir çoxu gedir, yəni nisbətən də olsa o karakterimizin üzündə olan ləkələr. Mən əslində bunları eləməyə çox sevirəm. Sadəcə edit zamanı bunların bir çoxunu özüm qəsdən silirəm ki, üzə kölgə məsələlərini çox da qəşəng göstərməsin bunu olanda. Nəysə, bunu bitirdikdən sonra bu səfər 2 rəqəminə basıb bir katman açırıq. Bunu da necə eləyəcəyimizi bayaq göstərmişdim. Üstə gələ basırıq və qara rəngi seçirik, çünki kölgə eləyəcəyik. Bunun üçün, məsələn, belə qalın eləyək biraz. Belə məsələn olsun, misal üçün deyirəm. Bu belə qalır. Sonra heç nə eləmirik burada. Bu hissədə gəlirik sihirli DNA'ya və seçimi qaldır deyirik. Daha sonra yenə fırçaya keçirik. 3 rəqəminə basırıq və bu hissədə gördüyünüz kimi 3-cü katmanda, burada nömrələri var. 3-cü katmanda alt hissədə belə bir şey var. Buna opaklıq deyirik, səhv eləmirəmsə, yəni şəffaflıq. Baxın, burada gördüyünüz bu şəffaflığı biraz azaldırıq. Hətta mən hər dəfə fərqli tonlarda qoyuram. Məsələn, baxıram, çox şəffaf istəyirəmsə biraz da azaldırım və s. Gördüyünüz kimi burada bu kölgənin düşməyini buradan özümüz istədiyimiz ölçüdə qoya bilirik. Məsələn, belə məncə çox yaxşıdır. Yəni çox artırıb azaltmaq istəmirəm. Ona görə bu belə qalsın. Davam edək. İndi məsələn üzünə yenə ən çox sevdiyim şeylərdən biri olan üzünə allıq necə edirik onu göstərəcəm. Yenə sihirli DNA'dan üzü seçirik. Artıq bu hissələri biraz tez keçirəm ki, sıxılmayasınız, həm də video çox uzun olmasın. Çünki yəni bunları bayaq demişdim, əgər necə deyim, tam aydın olmasını istəyirsinizsə bir daha keçib baxa bilərsiniz. Çünki video həqiqətən çox çətin olur. Bu hissədə mən çalışıb bayaq katman eləyəm, 3-cü katmana 4-ə eləyək. Yəni bir katman daha açıram və bu şəkildə çəkirəm. Bir dəqiqə qəşəng olsun. Aha, belə yaxşıdır. Tamam, indi bunu nə edirik? Seçimi qaldırmadan öncə gəlirik bulanıqlaşdırmaya və bunu bu şəkildə bulanıqlaşdırmalıyıq ki, qəşəng olsun. Bu çox önəmlidir. Çox önəmlidir. Bulanıqlaşdırdıq. Mən burada əslində normalda tam olaraq blurundan da eləyə bilərsiniz. Yəni baxın, burada 100 var, məsələn, getdikcə azalır. Azaldıqca daha nə deyim, blurun kalitəsi də azalır belə deyim qısaca. Yəni məsələn tam qoysaz daha da belə blurlayacaq. Ondan tam qoymamışam. Bəlkə 25 dənə elədim. Belə çox qəşəngdir. Təkrardan sihirli DNA'ya gəlib seçimi kaldırırsınız və gördüyünüz kimi artıq üzümüzdə də belə bir kiçik də olsa bir allıq var. Bu arada mənə çox kölgəm çox şey gəldi. 3-cü katmandakı kölgə biraz daha məncə şəffaf olmalıdır. Ona görə onu 20-yə alıram. Yaxşıdır belə. Gördüyünüz kimi bu şəkildə oldu editimiz. İndi nisbətən bu editdə əlavələr də eləməyə çalışacağım. Burada yeni bir katman açırıq yenə. Mən çalışıb 3-cü katmanda eləyirdim. 4, bir dənə də açdıq 5. Yeni katmanda bu şəkildə əlavələr eləyə bilərsiniz. Məsələn, bunlar çox qəşəng göstərir məncə və dərinlik qatır deyə bilərəm olaya. Bu şəkildə məsələn bir dənə daha əlavə elədim falan filan. Sonra bura gəlirik. Bura bir dənə məsələn belə
çox qalın olmasını istəmirəm. Ona görə biraz azaldacağam belə. Bir dəqiqə çox qalın olmuş. Ha. Belə bir şeydir. Məsələn bu şəkildə əlavələr eləmək istəyirəm bura. Çünki belə əlavələr olanda əslində şəkil daha da edit daha da belə üstündə işlənmiş kimi görsənir də. Yəni ən önəmli hissə əslində editin üstündə işləməkdir. Yəni necə deyim, fərqli yerlərə fərqli şeylər əlavə edin və elə olduqda onsuz o çox gözəl görsənir məncə. Yəni əsas məqsəd fərqli şeylər eləməkdir bir çox. Ona görə məsələn, yoxsa başqa şey əlavə edin. Bu arada görmüş olduğunuz edit mənim yəni ilk editlərimə baxanda həqiqətən çox gözəl görsənir, amma yenə də özümü təkmilləşdirməyə çalışıram. Deməli belə davam edirəm. Yəni buna başlayanda bu arada bitirə bilmirsiniz. İndi gəlin belə bir şey də gəldi ağlıma. Gözə də şey qoyaq. Bu çox gözəl bir şeydir bu arada. Gözə balaca belə nöqtələr falan qoyanda daha məncə gözəl görsənir. Ona görə baxın belə bir şeylər qoya bilərsiniz. Bu həqiqətən nə deyim, biraz daha kalitəni artdırır sanki. Və gözəl görsənir məncə, bilmirəm. Bu da əla. Bu arada sırğa və s. də əlavə edə bilərsən, amma mənim tabletdən qulağım görsənmir planşetdən. Ona görə əlavə eləməyəcəm. İndi bu ağı biraz da qalınlaşdırıb bu hissələrə də bir şeylər əlavə eləmək istəyirəm. Baxın. Belə o çox qalın oldu bu. Elə bir tık qalın oldu. Bu şəkildə kənarlara da bir şeylər əlavə eləyim. Bu videonu bu arada uzun çəkməyimin belə bir səbəbi var. Onu da demək istəyirəm. Bu video belə uzundur. Gülmək gəldi. Bu video belə uzundur, ani dopamin. Bir sus. Bu video belə uzundur çünki mən internetdə editlə əlaqəli yüzlərcə videoya baxmışam da. Yəni bütün tokatuberlərin videosuna baxmışam, xarici tokatuberlərin videosuna baxmışam. Və yəni belə deyim də sizə, hərəsindən balaca bir şeylər öyrənirsiniz və daha sonrasında olay buna gəlir ki, yəni hər videodan bir iki şey. Elə olduqda yəni bir videodan tam olaraq bir-iki dənə məsələn önəmli fikir və s. tapdım və bunların hamısını birləşdirib video eləmək istəyirdim. Ona görə yəni video biraz uzun olur. Necə yenə boş edirəm. Gördüyünüz kimi bu şəkildə əlavələr və s. edirəm buralara. Burada nöqtə eləyim bir yana, qəşəng olur çünki nöqtə. Çox tutdu. Nəysə. Belə burada eləyək. Qəşəng olur məncə bu. Bəzi yerlərdə biraz əslində qalın əlavə eləmək lazımdır. O belə fərqlilik yaradır. Məncə pis olmaz. Yox, çox qəşəng olur. Həqiqətən yəni get-gedə bu arada editlərinizin kalitəsi də artır. Çünki əməl edildik. Başdakı editlərim bu qədər pis idi ki. Həmin ilk başda edit belə eləmədim. Videoların heç birinin kapak fotosu yox idi. Amma get-gedə artır yəni kalitə və s. Ona görə heç ilk başdakı o hala takılmaq lazım deyil. Mən bir də mükəmməliyyətçi zamanında da lap şuna bir şey oldu biraz. Məsələn, çox tez motivasyondan düşə bilirsiniz. Belə. Məncə gözəl oldu. Hətta bu dairələri də sonradan artıq ucudlarına bir əlavə elədim. Mən bunu bitirib gəlirəm. Bir dəqiqə. Bitir bu çünki mən biraz daha əlavə eləsəm artıq yenə çox qarmaqarışıq olacaq. Bəli. Bitirdik və bəli. Editimizin sonuna gəldik. Gördüyünüz kimi bitirdim. Burada belə xatırlatma, abunə olun. Məncə gözəl oldu. Həqiqətən yəni bundan öncəki editimdən qat-qat gözəl oldu məncə. Ona görə yəni bəyəndim. Umarım siz də bəyənmişsinizdir, sizin üçün faydalı olmuşdur. Bu videonu izləyəndən sonra sizdə də necə deyim, edit haqqında belə xoş fikirlər meydana gəlmişdir. Çünki mən editdən zəhləsi gedən bir insan idim. Sonradan artıq videoları izləməyə başladıqca xoşuma gəlməyə başladım. Videomuz bu qədər idi. Kanalıma like atıp abunə olmağı, videoma like atıp abunə olmağı unutmayın. Hələlik.